Salam, hər vaxtınız xeyir olsun. Tələbə olun, dəyərli izləyicilərim. Bugünkü mövzumuz exclamatory sentences, yəni nida cümlələri olacaq. Büsdə yazaq nida cümlələri. Və artıq qrammatikanın sonuna doğru yaxınlaşdıq. Çəmi çox az bir neçə dərsimiz qalıb. Nida cümlələri haqqında demək istərdim ki, tələbələrin ən sevimli mövzularından biridir, çünki ingilis qrammatikasının ən asan qrammatikasıdır. Ə, və 100% imtahana düşür deyə bilmərəm. Bəzən düşür, bəzən düşmür. Ə, asan mövzu olduğu üçün, amma biz bilməliyik, çünki imtahana düşsə, mütləq şəkildə bunu yazmalıyıq. Yazmasaq bizim üçün ayıb olacaq artıq, çünki ən asan qrammatika mass exclamatory sentencesə aiddir. Lakin dərsimizə keçməzdən əvvəl ənənəvi olaraq həmişəki kimi nə edirik? 1-ci, keçən dərslərdə verdiyim sualların cavablarına baxaraq, kesin dərsimiz nə idi? Interrogative sentences, yəni sual cümlələri idi. İndi sual cümlələrindən olan, dərsdə olan dərs izahına aid olan, yəni videonun sondakı izahlara baxırıq. Austin and James know him vermişdik burada, düzdür? Nəyə nəyəməli idik? Austin və James-in altına xətcəkmişdim. Bura düşməyib. Austin və James onu tanıyır demişdik. Bu Austin və James-ə sual verməli idik. Austin and James iki nəfərdir, düzdürmü? Və kim mənasını bildirəcək. Kimdirsə who verəcək həmin hissədə. Who. İndi who-dan sonra artıq ə, burada iki nəfər olsun, 100 nəfər olsun fərqi yoxdur. Biz əgər who ilə vermişiksə, xəbəri mütləq şəkildə təkdə verməliyik. Who knows him? Kim onu tanıyır? Biz əgər hu ilə sual vermişiksə, hu-dan sonra birbaşa xəbər gələ bilər, çünki hu burada mübtədadır. Kim onu tanıyır? Cavab budur. Sonra 2-ci tapşırıqda Samir was late for the party. Bu bizim cümləmizdir. Və biz buna why ilə sual verməliyik. Deyək ki, Samir partiyə gecikib. Bəs indi niyə verəcik? Niyə Samir partiyə gecikib? Düzdür? Biz əgər vay ilə qoymuşuqsa cümləni, vay bu şəkildə verdik. Vay sonra nə edirik? Artıq vay bizim mübtədağımız ola bilməz. Vaydan sonra birbaşa mübtəda, yəni vaydan sonra Samir heç vaxt gələ bilməz. Who-dan sonra, vaydan sonra ümumiyyətlə bu sual sözlərindən sonra mübtəda heç vaxt gələ bilməz. Nə edirik? Burdakı to be-ni görürük, düzdür? To Tübi be varsa to be-ni keçiririk qabağa. To be yoxdusa, feil varsa, do, does, did-dən istifadə edirik. İndi to be olduğuna görə to be-ni kəstik qabağa was. Samir late. Qalanların hamısı olduğu kimi qalır. Late for the party. Sonra, eee, rəylərdə sual gəlmişdi ki, müəllimə axı demişdiniz ki, why olan hissədə for ola bilməz. Əgər bu for Why I doysa, yəni üçün mənasını bildirsə idi, for işlənməzdi. Amma burada for late for ifadəsidir. Bu iki fel birlikdə işləyir. Preposition dərsinə də var. Bəzi feillər demişdim ki, sözönlərlə birləşəndə ə, birlikdə işlənirlər. Yəni məsələn wait for gözləmək deməkdir. Wait for kimisə gözləmək, kim üçünsə gözləmək deyil, kimisə gözləmək. Uh, late for və ya hələ look for Bu da axtarmaq deməyi idi look for, yəni birlikdə işlənir. Amma məsələn desəydi ki, ehm nə üçün gecikdi? late for the party for. Ən axırda for işlənsəydi, ən axırda for işlənsəydi, bu səhv olardı. Çünki artıq why for nə üçün üçün işlənməzdi. Burdakı for late ilə birlikdə işləndi. Yəni for orada üçün mənasını bildirmir. Partiyə gecikmək mənasını bildirir late for the party. Ayda deyə ginkim. Sonra keçirik növbəti. They aha fish living water. Buna da deməli e, Nuray Camalova adında izləyicimiz cavab yazmışdı. Düzgün formada gəlmişdi, sadəcə bir yerdə belə deyim, detallda səhv eləyib. Fish burada gördüyümüz kimi və cəmdədir. Çünki niyə? Fish təkidə cəm də eyni olan isimdir. Əgər təkdə işlənsəydi, artikl işlənməli idi, a e fish, çünki balıq heyvandır. Heyvanlar sayılır və təkdə ola bilər. Ona görə artikl da da işlənə bilər. Üstəlik fish gördük cəm dedi və xəbərimiz də cəm dedi, çünki təkdə olsaydı lives, o da s qəbul edərdi. Heç biri s qəbul etmədiyinə görə və artikl qəbul eləmədiyinə görə deməli fish cəmdədi, livesdə cəm xəbərdir. Və xəbər fel varsa Biznesdə istifadə dedik do does, diddən. Deməli bura nə qoyurduq? Do. İndi baxaq. Bir tərəf təsdiqdə, bir tərəf inkarda olur. Niyə? Çünki tək qəssində. Deməli don't olacaq. Don't they şəklində işlədərik. Don't they elə deyilmi? Bu şəkildə işlədərik. Və dördüncü. Baxırıq 3 nöqtədən sonra, 3 nöqtə deyil, nə isə çox nöqtədən sonra makes gəlib. Makes nədir? Xəbərdir. Fəildir. Birbaşa fel gələndə həmin o üç nöqtə nə bildirirdi? Mübtədaanı bildirirdi, düzdür? Bizdə mübtəda nə olacaq? Yalnız zə hu olacaq və vot olacaq. Başqa heç bir şey qoya bilmərik. Birbaşa xəbər varsa, birbaşa fel varsa, biz ora ya hu qoyuruq ya da vot qoyuruq. Başqa bir çarəmiz yoxdur. Çünki when qoysaq tərcümədə gətirə bilərsiz ki, məsələn, nə vaxt sənin xoşbəxtdir. Amma when burada əgər qoysaq, o zaman belə olur bax. When bu when sözü, yəni when nə vaxt? Nə vaxt sözü. Nə vaxt sözü səni xoşbəxt edir. Nə vaxt sözü səni xoşbəxt edə bilər? Yox, yəni kim niyə nə vaxt sözünə görə xoşbəxt olsun ki? Amma məsələn who qoysaq, who? Kim? Kim artıq səni xoşbəxt edir ola bilər? Kim səni xoşbəxt edir? Ana məni xoşbəxt edir. Belə Ha, necə səni xoşbəxt edir? Necə? Necə kimdir ki, o səni xoşbəxt edə bilsin? İndi və yaxda necə nədir ki, o səni xoşbəxt edə bilsin? Ona görə necə də ola bilməz. Yəni birbaşa xəbər gəlibsə, birbaşa yalnız huunu və votu qoyacaqsınız. Səni xoşbaxt edəcək ya kim, ya da nəsə. Başqa bir şey səni xoşbəxt edə bilməz. Aydındır? Bu da belə cavab 2 və 4 idi. Sonra testlərimizin izahını da burada verirəm çünki bugünkü mövzumuz testlə izah ikisi bir yerdədir. Bu da testlərə baxırıq indi. Team has lost the game görürük. Düzdür? 3 nöqtədən sonra birbaşa nə gəldi? Team. Team nə deməkdir? Komanda. Komanda hansı cümlə nitq hissəsidir? İsimdir. İsim varsa Üstökdən sonra isim gəlibsə biz mütləq ora yiyəlik bildirən bir şey qoyacağıq. Ya who, who qoyarıq kimin komandası oyunu uduzdu. Və ya herta hansı komanda? Which. Which qoya bilərik. Bundan başqa qoya bilərik what. What team hansı komanda? Bu da ola bilər. Üstelik what kind of da qoya bilərik. Hansı komanda? Which of da qoya bilərik. Yenə hansı komanda olacaq? Yəni bulardan sonra isim işlənə biləcək. How long ago-dan sonra heç vaxt isim işlənməz, when-dən sonra heç vaxt isim işlənməz, yəni sual cümlələrində nəzərə tuturuq bunları. 2 və 3-ü götürdük, cavab E variantı. 2-ci tapşırığığımıza baxırıq. The manager let 100 employees go away because of falling profits. Gördüyümüz kimi nə cümləsidir? Baxın, nöqtələrdən sonra burada Nə görmüşəm? Sual şərhis qoymuşum. Yəni tək vassındır. Və biz nəyə fikir verəcəyik? Biz birinci fikir verməliyik xəbərə, fəillə. Xəbərimiz nədir? Letdir. Ağar let indi indiki zamanda da yoxsa keçmiş zamanda da? Biz yəqin ki bilərik ki, let bütün formalarda dəyişməyəcək. Keçmişə görə dəyişmir, şəkilçi qəbul etmir. Let, let, let. Bucür işlənir icazə verdi, icazə verir, icazə verib kimi bir şey. Okay. Let in də burada keçmişdədir yoxsa indiki zamanda? Hardan bilərik? O zaman bilərik ki, qabağındakı isim təkdədir və sayılarsa. Baxın manager, manager təkdə isimdir, sayılan isimdir. Ya kişi də, ya qadındır, fərq eləmir. Əsas odur ki, təkdədir. Təkdədirsəm, əgər təkdədirsə, məsələn, she work kimi fikirləşək. She work Biz bunu indiki zamanda vermişiksə, nə edirik? S qəbul etdiririk felə. Fel Fail S qəbul edəndə təkdə idi. Deməli, managerdən sonra gələn let S qəbul eləsə, bu o deməkdir ki, let indiki zamandadır. Yox əgər S qəbul elənməyibsə, çünki indiki zamanda S qəbul edə bilər. S qəbul etməyibsə, deməli let ikinci zamandadır, yəni keçmiş zamandadır, icazə verdi olacaq artıq orada. Bir də de belə deyə bilərsən məsələn, daz varsa felin sonunda da birinci cümlədə s olmalı idi. Birinci cümlədə s olmalı idi. İndi bildik ki, bu let indikidə yox, keçmiş zamandadır. Buna görə indiki zamanları çıxarıq. Does getdi indiki zamandadır. Does getdi indiki zamandadır. Has də həmçinin indiki zamandadır. Gələcək üstəlik cümlədə has də yoxdur. Has olması üçün həmin cümlədə has let verilməli idi. E, dediyim kimi həmin cümədə häz olmalıdı buna görə e variantda çıxacaq qalacaq b variantı gördüyümüz kimi didn't ilə verdik niyə çünki let dedik ki keçmiş zamandadır bu qədər sadə b variantı düzgün cavabdır və sonuncu tapşırığımız what job dediyim kimi bayaq whatdan sonra isim gələ bilər what job indi what job ikisi bir yerdə bizim sual sözümüzdür və biz də ki sual sözündən sonra bayaq vayda da qeyd eləmişdim Harda qedilmişdi? V-dən sonra birbaşa samir gəlməz demişdim, düzdür? V-dən sonra samir gəlməz. Eyni burada da eyni qayda keçəcək. What job sual sözdür. Sual sözünə sonra birbaşa mübtəda gəlməz. Ona görə y-ların hamısını çıxırıq. Y olmaz. Nəni edəcəyik? Köməkçi feili keçidəcək həmin mübtədadan qabağa. Köməkçi feilimiz hansı? Are, are. Nədən qabağa? Mübtədadan. Mübtədamız hansıdı? You. Burda isə are looking-i birbaşa keçirib. What job are you for? deyək. Hansı iş səni axtarır? Hansı iş səni axtara bilməz? Sən hansı işi axtarırsan olar. Sən hansı, sən dilikdə artıq you bizim mübtədaımızdır. What job are you looking for? Arketip you-dan əvvələ looking for da artıq sən hansı işi axtarırsan olacaq. Cavab E variantı. Aydındır? What up əgər mübtədədə olsaydı, are looking düzgün gələ bilərdi. Yəni səhv değildi. D variantı. Amma tərcümə cəhətindən səhv olacaq idi. Niyə? Hansı iş sənə axtarır? Bu düzgün gəlməz. Am məsələn desək ki hansı işçi what worker olsaydı, düzgün gələ bilərdi. Hansı işçi səni axtarır? What worker. Çünki işçi axtara bilər, amma iş axtara bilməz. Buna göre cevap E da D varyantı değil. Okey, bu kadar geçmiş dersimiz. Şimdi garih yeni dersimize. Yeni çok dersimiz de deməli çox asandı dedik. Cümlə dərsimiz hansı Exclamatory sentence. Rəngi dəyişək biraz. Mhm. Tərcüməsi nə oldu? Nida cümlələri. Nida cümlələri. Dərsin sonunda yenidən tapşırıqlarımız var, yəni dərs ə, daxilində, daha doğrusu, sonunda yox. Okay, nida cümlələrimiz çox-çox asandır. Nəyə görə asandır, deyim? Çünki bizə nida cümləsi 2 sözlə düzələcək. What ilə və bir də how ilə. Lakin bu what-la how-la bizdə nida cümləsini tapmağa kömək eləmir. Niyə? Çünki bütün cümlələrdə ya votla halı görəcəksiniz. Bunların hər birinin özlərinin var. düsturu var. Düstur nədir? Baxın, vot varsa, vot olan cümədə mütləq şəkildə isim də olmalıdır. Bunu yadda saxlayın. Vot varsa isim də var. İsim yoxdursa vot da olmayacaq. Hal olan cümədə isə mütləq şəkildə sifət və zərf olmalıdır sifət və zərf olma aldı. What deməli ismi bildirir, həm də sifəti və zərfi bildirir. What həmin ismi hisfə həyəcanla göstərir. Məsələn deyirik ki, what an amazing story. Nə, nə gözəl hekayədir. Hekayəni danışılırsan şey ki, nə gözəl hekayədir. Amma how ilə vermişisə, how amazing the story is. How amazing the and artıq deyirik ki, bu hekayə nə gözəldir nə möhtəşəmdir artıq burada həmin o sifəti və yaxud da zərfi canlandırırıq. Vot olduqda isə ismi canlandırırıq. İsmə daha çox vurğu veririk, belə götürək. Və düsturumuz necədir? İndi ona keçək. Düsturumuzda deməli baxın votdan sonra gələcək nə? İsim gələcək, düzdür? İndi ismi bilirik ki, təkdə də olar, sayılanda olar, cəmdə də olar, sayılmıyanda olar. İsim təkdə və cəmdədirsə What-dan sonra an artiklı gələcək. An üstəgəl sifət üstəgəl sifət çünki e, ismin qarşısında sifət də işidə bilərik. Məsələn, what an amazing dedik. Sifət pilus mütləq şəkildə isim. Bunu artıq qırmızıya alıram çünki isim mütləq gəlməlidir. Вотdan birbaşa sonra da isim gələ bilər, fərqi yoxdur. Yəni article və ya da e, sifət yoxdursa, вотdan birbaşa sonra isim gələ bilər. Amma howdan birbaşa sonra isim gələ bilməz. Aha, deməli вот gəldi, ismimiz mütləq şəkildə olacaq. Həmin bu isim əgər sayılan təkdədirsə, sayılan və təkdədirsə mütləqla ilə işləməlidir, e, an article ilə işlənməlidir. Əgər e, cəmədədirsə, cəmədədirsə, an e artiklı olmaz. Sayılmayandırsa sayılmayandırsa yenə artikl olmaz. An e artikl olmaz. Üstelik what ilə, what ilə. The artiklı da olmayacaq. Yəni what olan cümləmizdə, nida cümləmizdə the artiklından istifadə etməyəcək. Yalnız və yalnız e-dən və andan istifadə edəcək. Aytdım da bu hissə bunların vasitəsilə yenə yəni, bir neçə variantınızı çıxacaqsınız. E, deməli, düsturumuz necə idi? Vot üstəgəl e article ola da bilər, olmaya da bilər. Mörtəzəyin içində yazmağımın səbəbi odur. Yəni ola da bilər, olmaya da bilər. Nədən asılıdır? İsmindən asılıdır. Sonra sifət verilə də bilər, verilməyə də bilər. Əsasən verilir daha qəşəng çıxması üçün cümləmizin. Və üstəlik nə olmalıdı? Mütləq şəkildə ismə uyğun əvəzlik olacaq, şəxs əvəzliyi üstəgəl fel. Fail. Bu felin yerinə to be də verilə bilər. Fel ya da to be. Aydındır? Əm Okay, əvəzi mütləq şəkildə verəcəksiniz. Vot olanda, vot olanda isim və əvəzlik mütləq şəkildə verilməlidir. Bunu yadda saxlayın. Yəni ismə uyğun olmalıdır. Um what an amazing story it is. Okay, belə. Baxın məsələn yazırıq cümləmizi. Watch an amazing story. In the storyə uyğun, story bizim nəyimizdir? İsimimizdir. İsimimiz sayılır və təkdədir. Buna görə an artiklını əlavə eləmişik. Watch an amazing story və digər hissəsinə baxırıq. Əvəzlik gəlməlidir, düzdür? Story Nə deməkdir hekayə? Təkdədir və cansızdır. Buna görə nə qoymalıyıq? Dərhal sonra it qoymalıyıq və sonda isə fel qoymalıyıq və yaxud da tübiyi qoymalıyıq. It is. Bu şəkildə işlənir. But an amazing story it is. Bu şəkildə işlətdik. Üm, mütləq şəkildə nəyi verməliyik? Əvəzliyi və ismi verməliyik. İsim varsa, an e article-da işlənəcək. Bu belə. Sonra gəldi indi how haqqında danışmağa al. Aldan sonra dərhal sonra mütləq şəkildə heç bir halda isim gəlməyəcək. Mütləq şəkildə ya sifət gələcək ya da fel varsa zərf gələcək. Sifət və ya da zərf işlənir. Bunu yada saxlayaq. İsim işlənə bilər, amma nə zaman? Artıq sifətdən və zərfdən sonra işlənəcək. Baxın burdakı kimi sifət plus isim yazmışıq. Burada da eyni qaydada sifət plus isim, e, sifət və ya da zərf Sonra isim işlənə bilər. Lakin indi burada bir əmması var. Əmması nədir? Burada yazmışdıq ki, article sifətin qarşısında işlənib. Nə vaxt? What olduqda. Burada isə artıq o qayda dəyişdi. How varsa, how-dan dərhal sonra, dərhal sonra article işlənə bilməz. Article işlənə bilməz. Article-ın yeri hara olacaq? Baxın bu istə İsimlə sifətin arası. Artıq artiklimizi bu hissəyə əlavə edəcək. Üstəlik də hansı artıq artiklı də artıqona. Yəni an artiklı artıq burada işlənməyəcək. How varsa yalnız də artiklı işlənəcək. What varsa yalnız an artiklı işlənəcək. Bunu yadda saxlayırıq. How gördükdə an varsa həmin variant çıxıldı. What gördükdə də, də artiklı varsa həmin variant çıxıldı. How ilə izişlənir, what ilə eynişlənir. Aydındır? What-dan sonra birbaşa article gəl, e, sorry, how-dan sonra birbaşa article gəlməz. How-dan sonra yalnız ya sifət ya da zərf işlənəcək. Bu hissəyə qədər gəldik. İsim və ya həm də isimlə başqa əvəzlik də işinə bilər burada. Əvəzlik də işinə bilər. Yəni isim əvəzlik ikisindən biri olacaq burada. Və burdakı, yuxarıdakı what-dakı cümlədən fərqləyərək ismin əvəzliyi olmayacaq. Yəni həm ismi, həm əvəzliyi verməyəcək, ikisindən birini verəcək. Ona görə isim ya da əvəzlik, sonrasında isə birbaşa fəil ya da to be verəcəyik. Yəni düsturumuz belədir. Belə də qoyum, yəni bu şəkildə skrinəliyə bilərsiz. Baxın, what dedik ki, necə olacaq? What mütləqla isimlə işlənəcək. İsim varsa, həmin ismin əvəzliyi də olacaq, əvəzliyi olacaq. Amma how varsa, how olan cümlədəki isim artıq ön planda olmayacaq. Çünki sifətlə zərfimiz ön planda olur. Həmin o ismi əvəzlikdə əvəz eləyə bilər. Yəni isim verilə də bilər, verilmir də bilər. İsmin yerinə əvəzlik də ola bilər. Amma Bu ismi əvəz eləyən, yəni bu isimdən aslı olan bir əvəzlik olmayacaq. Yəni ikisindən biri olacaq. Ya olacaq ki belə. How amazing You are. Sən necə möhtəşəmsən? Ya da ki, bayaqki cümləmizi dəyişək, how ilə yazaq bu cümləni. How amazing nə verdik, story vermişik, düzdür? How amazing. Artıq artiklı har artırırıq ismin qarşısına, ayırmayacağıq isimləri hal olanda. The story is. Artıq itiz vermirik. Yəni bu ismi, isimləndən aslı olan bir əvəzlik verməyəcəyik. Sadəcə olaraq ə, ismi verdik, birbaşa xəbərni verəcəyik. How amazing, the story is. Bu qədər və ya da how amazing it is. Yəni ismin yerinə biz əvəzliyi də verə bilərik. Bu qədər. Yəni ikisini birlikdə işlətmirik. Sonra ikisinin ortaq cəhəti nədir? Siz ə, variantlar testləri işlədikdə birinci buna baxın. Fikir verin, it is verdik, it is it vermədik. Yəni, yəni, yəni mada cümləmizin sonu heç vaxt sual cümləsi kimi işlənməz. Is it verilə bilməyəcək. Yəni to be itdən əvvələ, əvəzlikdən əvvələ keçməyəcək nəzə verəcək it iz verəcək are you olmayacaq you are olacaq speak you olmayacaq you speak olacaq yəni ən sonda həmişə fel işlədəcək ən sonda həmişə to be işlədəcək baxın ikisinə də aiddir ən sonda fel və to be ən sonda fel və to be ən sonda mütləq bu işlənir indi düsturumuzu bildisə Qaydalarımızı bildiksə keçirik testdə də tətbiq edirik. Testdə də tətbiq etdikdə artıq görəcəksiniz ki, necə də asan bir mövzudur. Baxaq. Düsturumuzu istəyirsiniz bir kənara yazaq, gözümüzün qarşısında dursun. Burada məsələn ən arxada yazıram. Vot üstəgəl. Əy artiklı ola da bilər, olmaya da bilər. Üstəgəl sifət ola da bilər, olmaya da bilər üstəgəl isim mütləq olacaq. Üstəgəl əvəzlik mütləq olacaq. Üstəgəl fel. İndi mütləq olanları qırmızıyla qalaq. Sonra keçək how ilə olanlara baxaq. How üstəgəl sifət və ya zərf olacaq, ikisindən biri sıfat və ya zərf üstəgəl artikl işlənsə dey artiklı veriləcək. Nə vaxt? İsim olduqda. İsim olduqda. Və ya həm də ismin yerinə əvəzlik işlənə bilər. İsim və ya əvəzlik üstəgəl yenə də fel. Fel. Və burada mütləq şəkildə olanlar hansı idi? Həddən sonra sifətin və zərfinin gəlməyi. İsimlə də dey artiklının bir yerdə işlənməsi. Aha, bu da belə. Вот və hal olduqda. Okay, bu bizim düsturumuz. Baxın, bu düsturu bildisə, vsio, hər şey düzgün gedəcək. Artıq hər şey ged düzgün gedəcək. Birinciyə baxırıq. How lovely smile you have. Baxın məninizis. Həmişə birinci qısa cümlələr görən kimi ən sona baxın. Nidə cümlələrində ən sondan baxaraq, ən sona baxaraq feili tapmaqla bir neçə variantı çıxa bilərsiz. Çünki dedik ki, sual cümləsi şəklində ola bilməyəcək. Yəni köməkçi feil üstəgəl mübtəda və ya həqiqətən əvəzlikdir deyə bilərik. Ola bilməz. Mütləq mübtəda sonra köməkçi feil gəlməlidir. Məsələn, nə deməkdir you have? Have you görürük, düzdür? Nə dedik? It iz dedik. You are dedik. Yəni ən sona həmişə xəbər atacaqsınız. Ən sonda əvəzlik gəlməyəcək. Ən sonda isim gəlməyəcək. Ən sonda həmişə fel olacaq. Həmişə fel. Bunu yadda saxlayın. Bunun vasitəsilə görürsüz ki, variantımız getdi. B və C-ni atdıq. Sonra qaldıq B-nin və C-nin üstünə xətcəkək. A D-nin arasında. A-ya baxaq. How-dan sonra sifət gəlib. Dadərsü. Hə, yes, sifət gəlib. Sonra isim gəlib, sonra əvəzlik gəlib. Biz dedik ki, hal olanda ya isim olacaq, ya da əvəzlik olacaq. İkisi bir yerdə olmayacaq. How lovely Ismail you have. Bu düzgündür. Üstelik də ki, isim varsa da, baxın, ismimiz varsa, əslində ola bilər, yəni ikisi gələ bilər, amma isim varsa mütləq the artikl ilə işlənməli idi. Yəni bu mütləq deyil ki, ya isim ya da əvəzlik gəlsin. Məsələn deyə bilərdi ki, Sənin necə də gözəl gülüşün var, düzdür? How lovely the smile you have. Sənin var. Bu düz smile and you have ikisi bir yerdə işlədə bilərdi, lakin smile isim gəlibdi ya mütləq article verməli idi, də article-ını verməli idi, çünki how var. A variantı buna görə səhvdir. D-yə və Y-yə baxırıq. D variantına görək ki, what lovely smiles cəmdədir, amma artikl ilə işlədiliblər. Cəm isimlərimiz artikl ilə işlənməz. D variantda buna görə səhvdir. Qalır E variantı. What a lovely smile you have. Gördüyümüz kimi isim var. İsim var və ismimiz sayılır təkdədir. Artiklları nişətmişik. Sənin nə gözəl gülüşün var. What a lovely smile you have. Buradakı you bu smile-a aid deyil, yalnız bunu da deyim. Eee, 10-dik nəsə, məsələn, bu nə gözəl gülüşdü, gülüşdü, nə sevimli gülüşdü. Bu zaman it-nə verərdik. Amma you have verir, yəni sənin var. Yəni fərqli-fərqli şəxslərdir. Bu cür də işlənə bilər cümlələrimiz. Amma digərlərindən tapa bildik. Yəni artikla filan fikir verməklə tapa bilərsiz. İkinciyə baxırıq. E, Burda deməli Cümlə burdan başlayır we are having hissəsindən. Həmin hissədə üç nöqtələr olmalı idi, düşmü üç nöqtələrimiz. Demək, A variantında baxırıq. What beautiful weather. Weather nədir? Sayılan, sayılmayan isimdir. Sayılmırsa artikl olmaz. Demək, necə işlənib? What-dan sonra sifət gəlib, sifətdən sonra isim gəlib. Ola bilər, düzgündür. A variantını saxlayırıq. B variantına baxırıq. How beautiful How-dan sonra sifət gələ bilər. Amma isim varsa nə işlənməli idi burada? The artiklı işlənməli idi. How beautiful the weather işlənməli idi. How ilə the artiklı işlənir. B variantı səhvdir. C variantında, yəni how varsa və isim varsa mütləq artıq isim the artiklından istifadə edirik. Amma what varsa ismə baxacaqsınız. İsmin formasına, saylan, sayılmayan, tək və ya da cəm olmasına. C variantında ver dedi ki sayılmır. Ona görə artikl işlətmərik. D variantı how-dan dərhal sonra artikl işlənməz. D variantı səhvdir. E variantı da yenə də eyni qayda. How-dan dərhal sonra artikl işlənməz. Üstəgəl how, üstəgəl how ilə a, e, an artikl da işlənməz. Cavab belə qaldı. Nə? A variantı vot gəldi. Sonra beautiful weather weather sayılmadığına görə article istifadə etmədik. Sayəsə də what a beautiful olacaq idi. Məsələn, what a beautiful girl bu şəkildə. 3-cü, Üçüncü. 3-cünü sizə buraxıram. 3-cünü siz işləyəcəksiniz. Asan tapşırıqdır. Fəildən başlayın, yəni ən axırdan başlayaraq 1-2 variantı ata bilərsiniz. Sonra dediyim qaydalardan istifadə edərək tapa bilərsiniz. Keçək 4-cüyə. 4-cüdə yenə də yenidə, axırdan baxaq. English, English, English gedib, hamsında düzdür. Biraz da əvvələ gedək, çünki English orada tamamlıqdır. Speaks she verib, speaks she. She speaks. Şiyni burada speaks-i burada verib, she speaks və speaks she. Biz nə vermişdik? Axırda fel olmalıdı. Axırda əvəzlik yox. Axırda əvəzliyi olanları çıxardacaqsınız. Axırda əvəzlik olmaz. Axırda həmişə nə olmalıdı? Fel olmalıdı. Speaks, speak, speaks, speaks. Deməli anan, A və E variantı çıxdı. A getdi, E getdi. B variantına baxaq. What slowly she. What slow, what varsa nə olmalı idi? İsim olmalı idi. Cümləmizdə isim bu tərəfdə, yəni bu tərəfdəki ismin bizə aidiyyəti yoxdur. Fəildən sonraki isim olmamalıdı. Əvvəllərdə olmalıdı fəildən sonra isim. E, əvvəllərdə olmalıdı isim. What slowly she speaks. Bu düzgün deyil. Çünki isim yoxdur əbəzik var. O da ait deyil, çünki bizə isim lazımdır. Dedik ki, vot varsa mütləq isim olmalıdır. B də səhvdir. C ilə D-yə baxırıq. How-dan sonra birbaşa nə gəlib? Şi gəlib. How-dan sonra nə gəlməli idi? Baxaq düsturumuza. How-dan sonra mütləq sifət ya da zərf gəlməli idi. Buna görə artıq C variantı da səhvdir. D variantına baxaq. How-dan sonra zərf gəlib. Sonra artıq mübtəda plus xəbərimiz işlənib. Yəni əvəzlik plus fel. Baxaq görək cümləmizə sifət, zərf işlənmişdi. Zərfdən sonra əvəzlik işləndi. Burada da əvəzlik. Sonra fel işlətdilər. Gördüyünüz kimi çox asandır. Cavab hansı oldu? D variantı oldu. 4-cü 4-cüydü o. Neçinci idi? Hə 4-cü. Dördüncü. 4-cüyə baxdıq. 5-incini də sizə buraxıram. 5-incini də siz həll edəcəksiniz. Dedik qoyum. Yenidən nəyə baxırsız? Havdan başlayıb fikir verin ən sona nə əlavə etmək lazımdır? Necə işlənməlidir? Hansı ilə işlənməlidir və sair və sair. Bunların da cavabını rəylərdə qeyd edirsiniz. Məndə cavabını gələndirsiz izah edəcəm. Altın tapşırığa baxırıq. 6 da 5 kimidir. Yəni 6-nı izah eləmişəmse, izah etmişəmsə artıq 5-i də tapacaqsınız. What a boring party it is. Gəlin axırdan başlayaq. It is, it is, is it? Is. Party is. Party də mübtəda ola bilər. Party is. Dedi ki, ən axırda nə olmalıydı? Fel olmalıydı. To be olmalıydı. Is var, is var, is var. Amma burada it verilib. izit dimeli üçüncü düzgün deyil. değil üçün olan varyantları sildik üç gitti bire baxaq. what a boring party what varsa isim var var isime uygun article işlenip işlenip ikiye baxaq. what boring a party sorry how boring a party how ile a article işlenebilirdi işine bilmezdi how ile ne article işlenmeliydi? D article de olsaydı düzgün olardı Məsələn, E variantında olduğu kimi, How boring the party is. Cavab 1 və 4-ü götürdük. Deyir ki, bu parti necə də sıxıcıdır. How boring the party is. İsim verilib, ismə uyğun dey artiklı verilib və sonunda da fel verilib. 1 4 cavab A variantı. Və 7-ciyə baxırıq. Yenidən axırdan başlayaq. They have got They have got, have they got? Have kitədiplər C-dən əvvələ. Deməli, C variantı səhvdir, çünki C variantı sual cümləsi kimi veriliblər. They have got, they have got. Deməli, bir dənə C variantımız çıxdı. Sonra baxaq. What smart children? Children nə isimdir? Cəm isimdir. Cəm isim varsa, a-yan artiklı olmaz. A variantda getdi. What smart children? Bura galsın. How smart children? How varsa və isim varsa Mütləq nə işlətməli idik? "The" artiklını işlətməli idik. Buna görə D variantda çıxdı. "What" ilə amma "the" artiklı işinə bilməzdi. E variantda çıxdı, qaldı B variantı. Gördüyünüz kimi heç, heç bir tərcüməyə ehtiyac olmadan bütün tapşırıqları birlikdə işləyə bilərik. 8-ə baxaq. Bu biraz daha çətin testdir. Çünki burada gördüyümüz kimi uzundu. Əslində çətin deyil, cümləmiz biraz uzundur. Ney bilərik? Bu dəfə cümləmiz uzundur, baxaq görək nəymiyə bilərik. Journey, journey, journey. Yəni də ən əvvəldən görək, ən əvvəldən getməyini tapa bilərik. How-dan sonra birbaşa isim gəlib. How-dan sonra heç vaxt birbaşa isim gəlməyəcək. A getdi. How exhausted. How-dan sonra artıq sifət gəldi. E, sonra isim gəlib, isim biz nənə ilə işlənib, the artikl ilə işlənib və sonra da felimiz gəlib. Ola bilər. B variantını saxlayırıq. C variantı howdan sonra exhaustive sifət gəlib, sifətdən sonra fel gəlib. Qəti şəkildə olmaz. Çünki nə olmalıdı? İsim və yaftı əvəzlik sonra artıq fel gəlməli idi. Yəni feili ismin önünə e, keçitməyəcəyik. C də səhvdir. E variantında what excited exhausted the children. What ilə the artiklı işlənməz. D də səhvdir. E variantı what ilə the artiklı işlənməz. E variantda səhvdir. Cavab qaldı B variantı. How üstəgəl sifət, üstəgəl isim, isim varsa nə ilə işlətdik? De, artikl ilə işlətdik və üstəgəl fel. Bir də bunu qeyd edeyim ki, look after ikisi birlikdə qayğısına qalmaq deməkdir, amma bu cümləmizdə qayğısına qalmaq olmayacaq tərcüməsi. Bu cümləmizdə olacaq ki, sonra after elə sonra mənasını biləcəyi after the journey səyahətdən sonra. Səyahətdən sonra uşaqlar necə də yorğun görünürdülər, göründülər, belə olacaq. Tərcüməsi. 9 və 10 qaldım. 9-u da siz işləyəcəksiniz. 9-uncu tapşırığım və 10-cu tapşırığa keçirik. 10-cu tapşırığın 9-uncu tapşırık demək olar ki, oxuşardı. Bir yenə də başlayaq axırdan. Was it was was hurricane was hurricane was Deməli, axırda nə olmalıdır? Axırda həmişə fel olmalı idi. İt getdi, axırda isim getdi. Buna əsasən A variantı və C variantı gedəcək. Okay. Qaldıq B də yenin arasında. B variantına baxırıq. How varsa və isim varsa, artıq avtomatik olaraq nə də olmalı idi? The artiklı da olmalı idi. How dangerous The hurricane olmalıdı. B variantı səhvdir. Çünkü D artıklı verilmiyib. What dangerous? The hurricane. What ile D işlenmez. What ile E işlenir. What dangerous hurricane olardı. How dangerous? The hurricane. How var? Var. İsim var? Var. İsm'e uygun D artıklımız var? Var. Demeli düzgündü. Cevap E variantı. Bu kadar sade. Gördüyünüz kimi dərsimizin də sonuna çatdıq. Nida cümlələrimiz haqqında bu qədər. Ev tapşırığını bir daha qeyd eləyirəm. Ev evdə hansıları işləyəcəksiniz? 3-cü tapşırığı işləyirsiniz. Diqqətli olun. Mənim dediyim qaydalarla getsəniz, hamısını tapacaqsınız. 3 5 və 9 tək ədədlər. Okay, indi cümlələrimiz də cümlələrimizdə haqqında bu qədər. Ümid edirəm videom sizin üçün faydalı olmuşdur. Amma rəylərdə daha aktiv olun, xahiş edirəm. Daha çox suallar verin, nəyə başa düşmürsünüzsə soruşun, hansı mövzuları istəyirsinizsə, nəsə təklifiniz falan varsa, hansı sulları daha çox istəyir, görmək istəyirsinizsə, onları rəylərdə qeyd edin. Hamsəlam arakanacağımlar. Ha tömün heç bir nahata nahazığı ehtiyacı yoxdur. Əksinə mən sizin ailənizi görsə daha da sevinirəm, daha da həvəsləndirəm. Ümid edirəm videolarımda sizi İngilistinə daha da həvəsləndirər, daha da sevdirər. Bu günlük də bu qədər. Növbəti dərsinizdə görüşərik. Sağ olun, hələlik.